Salam, xoş gördük hörmətli izləyicilər. Bu gün dünya şöhrətli ictimai siyasi xadim, 2 əsrlik məğlubiyyət tariximizin qalib sərkərdəsi, ölkə başçısı cənab İlham Əliyevin doğum günüdür. Sədə televiziyası olaraq İlnur müəllim, prezidentimizə nə arzu edərdiniz? Mən də Sədə TV-nin bütün tamaşaçılarını salamlayıram. Hər birinə yüksək əhval-ruhiyyə arzulayıram. Bəli, bu gün möhtərəm cənab prezidentin 59 yaşı tamam olur. Və prezident olduğu dövrlərdə də cənab prezidentin Azərbaycanın tarixində çox mühüm rolu var, mühüm işlər görmüşdü. Eyni zamanda Azərbaycan iqtisadiyyatının bu günləri dünya iqtisadiyyatlar səviyyəsində olması üçün böyük işlər görülmüşdü. Bir sözlə, Azərbaycan prezidentinin Azərbaycan tarixində böyük yolu var, böyük bir izi var. Və bu günlərdə də bir daha göstərdi ki, Azərbaycan prezidenti Azərbaycan xalqının yanındadır. Təbii ki, müəyyən dövrlərdə bununla bağlı cənab prezidentin gördüyü işlərə kölgə salmalar olub, vətəndaş narazılıqları olub, hardasa vətəndaşların dövlətdən inciməli bir anları olub. Bu da təbii ki, biz bilirik ki, 5-ci kolonun öz çirkin fəaliyyətidir. Bütün bunlara baxmayaraq, biz yeni bir tarixdəyik, yeni bir dövrdəyik və yeni bir tarixdə, yeni bir siyasi iradənin ortalıqda olmasının biz şahidi olduq və bundan öncəki cənab prezidentin ad günlərində də vaxtı ilə qaçqın və köçkünlərlə bir yerdə ad günlərini qeyd edirdi, onlarla bölüşürdü sevincini. Bugün artıq işğaldan olunmuş ərazilərimizdə öz doğum gününü qeyd edir. Hikmət müəllim, orada mən bir məsələni müşahidə elədim və cənab prezident, eyni zamanda hörmətli vitsə prezidentin video görüntüləri alarkən prezident bildirdi ki, biz bizim əldə etdiyimiz video görüntülər bizə zamanında, təbii ki, bu siyahıya alınmada işğaldan azad olunmuş ərazilərin mövcud vəziyyətini biz beynəlxalq məhkəmələrin qarşısına çıxardığında bu video görüntülər bizə orada sübut kimi lazım olacaqdır. Biz bununla bağlı danışmışdıq və prezidentin də bugün bununla bağlı danışması doğrudan da sevindirici aldı. Bir sözlə, mən möhtərəm cənab prezidentə möhkəm can sağlığı arzulayıram. Arzu edirəm ki, yaxın bir gələcəkdə də işğaldan azad olunmuş o erməni faşistləri tərəfindən bərbad vəziyyətə düşmüş əraziləri Gülüstan və yeni tikili kimi, yenidən qurulmuş bir ərazi kimi inşallah görməyi cənab prezident Allah qismət eləsin. Elmir abi, stüdyomuzdə telefon zəngi var. İstəyirəm onu dinləyək, sonra söhbətimizi davam etdirərik. Alo, buyurun, eşidirik sizi. Salam aleyküm. Salam, zəhmət olma, sözünü təqdim eləyin. Mehmet Oğulla, Şəhid Seyfullah Yadullu oğlu, həyat yoldaşıyam. Buyurun xanım, eşidirik. Mənim sizdən bir dənə xahişim budur ki, mənim bu problemimizi orada ışıqlandırasınız. Səbəb də budur ki, yoldaşım Seyfullahın adına 110 nömrə əlməkdə, Ələtdəki 110 nömrə əlməkdə Seyfullah Məhməd oğlu adını daşıyınız. Ələt, qəşəyiniz, bəli. Demək, mənim orada məktəbdə biz mən şəxsən özüm, öz vəsaitim hesabına düşkün qoydurmuşam. Parenitin qoydurmuşam. Yəni, bunun əlimdə kafetlər də var, disklər var, çəkiliş var. Atmışlar onu. Şəxsən Qaradağ rayonu icra hakimiyyəti, o vaxtı Yaqub Məmmədov idi. Onun vaxtında icra nümayəndəliyi də ilə atmışdı onu. Hər şey öz yerində qaydasın biri. Sonra o bir dəyişiklik oldu, Süleyman müəllim gəldi və məktəblər çox gözəl təmir olundu, çox təqdirə layiq alqışladı, bizə çağırmışlar, mən də bir şəhid aləmsini məktəbin açılışında yenə orada oldum, iştirak elədim. Amma bizi narahat eləyən, yəni məyus eləyən orada bir şey oldu ki, bizim qoyduğumuz o disk ki var, bu disk yerindən götürüldü və bizə dedilər ki, bizdə nəyisə dəyişikliklər eləmək lazım. Yəni, orada nəsə çatlar-çatlar var, nəsə də belə bir şeylər, problemlər baş verib. Biz onu bərpa edəcəksən, yenə yerinə qoyulacaq.
Amma uzun müddətdir, hardasa bu söhbət bir 5 ilin bəlkə də çoxdur. Hələ ki, o düz yerinə qoyulmayıb. Biz, mən Həsim Nazirliyinə müraciət eləmişəm, İcra Hakiminə də müraciət eləmişəm. Amma hələ ki, çox xahiş edirəm, bizə bu barədə... İcra Hakimiyyətində üzrəsəm, kimə müraciət eləmişsiniz? İcra Hakiminə biz məktub göndərmişik, Süleyman bəlimə məktub yazmışıq. Məktubun cavabına bizə zəng elədilər, deyək ki, hə, biz ora barelifini qoymuşuq. Barelif onsuz da mən özüm də qoydurmuşdum ora barelif. Bunlar da bir tuncdan deyəsən barelif gətirib qoydular. Amma bizim niyə heykəlimiz emalatxananın bucağında qalmalıdır? Bax, bu bizə çox pis təsir edir. Mən şəhidimi torpağa vermişəmsə, onun bürüncdən heykəl qoyulub, qoyulmayıb. Yenə deyirəm, ailəsi kimi yox, bir Azərbaycan vətəndaşı kimi, öz şəhərinə qiymət verən bir insan kimi, mən onu düzəltdirib ora qoydurdum ki, bu bizə üçün bir canlı barələrdir. Biz elə gördük ki, sanki onun özü görürdük. Yəni, onun orada olmaması, yəni bizə biraz çox pis təsir edir. İstəyəcək bu yerində olsun. Bir də ki, bizim prezidentimizin çox gözəl sərəncamı çıxdı. Şəhidlərin adlarının əbədiləşdirilməsi və onların xatirələrin əbədiləşdirilməsi haqqında qərar çıxartdı. Yəni, biz də bu qərara söykənərək və bu işi bir də qaldırmağa, yəni bu təzdən ora bərpa olunmasın, yəni birbaşa prezidentin əmri ilə istəyirik ki, olunsun. Bir də ki, mən şəhidimiz haqqında bir neçə məlumatlar da göndərəcəm. Yəni, vaxtı ilə bizim şəhidimizin vaxtında belə işıqlandırmalar olmayıb, təklişlər olmayıb. Yəni, onların zəhmətləri hələ ki, qiymətləndirilməyib. Çox xahiş edirəm ki, necə ki, indiki şəhidlərimizə ad-namli, medal-namli təltif olunur. İstəyərəm ki, bax, bizim də şəhidimiz, bax, belə bir ad-nam təltif olunsun. Çünki Sevullah Məmmədovun komandirin də danışdıra bilərsiniz. Məndə də onun canlı danışıqları var. Özgünən də, bizimən də 55 illiyində gəldi, tədbirdə iştirak elədi. Çox belə həyəcanlı danışıqlar, yəni onun şücaətlərindən danışıldı. Amma onu kimsə bugünkü günə qədər heç kim onun zəhmətini qiymətləndirilməyib. Bax, mən bunu da istəyirəm. Yenə mənə heç nə maddiyyət lazımdır. Sadəcə olaraq mən yenə demək istəyirəm ki, bir şəhid ailəsi kimi yox, bir Azərbaycan vətəndaşı kimi şəhidimizin adının əbədiləşdirilməsini istəyirəm ki, onun adı qiymətləndirilsin. Bir ordenlən bir, mümədallan bir, ya adlan bir, nə isə bir şey olsun, onun bugün böyüyən iki balası, onu məndən tələb edir. Təşəkkür edirəm, Nərgiz hanım. Məsələ ilə dərindən... Maraqlanacaq inşallah. Minnətdarıq zənginiz üçün. Sağ olun. Sağ olun. Çox sağ olun. Allah razı olsun. Təşəkkür edirik. Sağ olun. Elnur müəllim, Nərgiz xanımı dinlədik. Bəlli ki, Qaradağrağının Ələt qəsəbəsində 110 nömrəli məktəb Nərgiz xanımın həyat yoldaşı 1-ci Qarabağ müharibəsi şəhidi Məmmədov Seyfullah Yadullahoğlunun adını daşıyır və bir müddət əvvəl ora şəhidin üstü də qoyulub, barelifi də taxılıb, amma məktəblərin təmiri ilə əlaqədar həmin büst və barelyef yığışdırılıb. Xeyli müraciətə baxmayaraq büst və barelyef yenidən öz yerinə qoyulmur. Məhz şəhid yoldaşının da arzusu məhz elə bundan ibarət idi. Məsələyə necə münasibət bildirərdiniz? Buyurun. Hikmət müəllim, biz təbii ki, mövzumuzun adı möhtərəm cənab prezidentin doğum gününü təbrik etməkdir. Bütün bunlarla yanaşı cənab prezidentin özünün apardığı siyasət Azərbaycan vətəndaşlarının rifahının yaxşı olması, xüsusən də Azərbaycanda şəhid ailələrinə diqqətin ayrılması, onların problemləri hər zaman diqqət mərkəzində qalmalıdır. Şəhidlərin adları əbədiləşdirməlidir. Onlar üçün küçə, prospekt, eyni zamanda məktəb və digər dövlət əhəmiyyətli obyektlərin adları verilməlidir. Bir sözlə, şəhid ailələrinə yüksək diqqət olmalıdır. Valla, bu günləri o qədər problemlər var bölgələrdə. Biz hər zaman buradan vurğulamışıq, azad media mütləq Azərbaycanda inkişaf etməlidir. Azərbaycanda müstəqil medianın inkişafı vətəndaş problemlərinin həllinə demək olar ki, zəmin yaradır və vətəndaşlar da çəkinmədən öz dərdlərini, necə ki, bugün bu canlı yayında dərhal qoşulurlar, problemlərin deyirlər və mən dəyərli izləyicilərdən də bir şey bildirmək istəyirəm ki, bir daha, yəni biz məcbur oluruq sizin zəhirləriniz gələndə mövzunu bizim dəyərli qardaşımız Hikmət müəllim saxlayır.
Amma sizlərdə də günah yoxdur. Sizlərin də çıxış yolları bundadır. Rayon İcra Hakimiyyəti başçılarına müraciət edirlər və biz yenə qayıdırıq bu məsələyə. Rayon İcra Hakimiyyəti başçıları vətəndaşları qəbul etmir. Nəinki özləri? Üçüncü, dördüncü dərəcəli məmurlar bilə vətəndaşları qəbul etmir. Bax, bizim bu hörmətli və əziz Süleyman Mikayılov haqqında mətbuatda kifayət qədər yəni yazılar dərc olunur, şikayətlər gedir. Adam haqqında nə danışırsan, nə inirsən, adama bir söz deyən yoxdur. Vətəndaş da haqlı olaraq artıq üsyan eləyir, narahatdır, deyir məndən övladlarım tələb eləyir. Yəni bu Nərgiz xanım Məmmədova doğrudan da çox ciddi bir məsələni müzakirə çıxardıb. Bu ciddi bir məsələdir ölkənin bugünkü bu vəziyyətində. Bu məsələ mən hesab eləyirəm ki, rayon icra hakimiyyəti başçısı tərəfindən dərhal nəzarətə götürülməlidir. Və büstü yenisi ilə əvəz olunmalıdır. Orada hər hansısa bir təmir işləri var. Səfirəmsə qeyd etdi ki, müəyyən bir çatları var. İndi hər hansısa bir nəyi varsa da bu büt dərhal yenidən qurulmalıdır. Yenisi dərhal qoyulmalıdır həmin o 110 nömrəli məktəbə və həmin şəhidimizin adına və onun ailə üzvlərinə heç kimə icazə verilmir ki, hörmətsizlik olsun. Şəhidlər bizim başımızın tacıdır. Şəhid ailələri bizim başımızın tacıdır. Biz vətəndaş olaraq, mətbuat olaraq, dövlət işçisi olaraq belə yəni bizim hər birimizin müqəddəs borcudur ki, şəhid ailələrinə diqqət yetirmək. İndi Süleyman Mikayılovun bu məsələdən xəbəri yoxdursa, vətəndaş eyni zamanda Məmmədova Nərgiz xanım şəhidin həyat yoldaşı israrla deyir ki, mən rəsmi müraciət eləmişəm. Rəsmi müraciətə baxılmırsa, bu mən hesab edirəm ki, çox yanlış bir addımdır və bu məsələ ciddi olaraq mütləq rayon icra hakimiyyəti baş tərəfindən öz əlini tapmalıdır. Bilirsiniz, Hikmət müəllim, indi biz danışırıq və görürsən bəzən təzyiqlərə məruz qalırıq, biz bundan bunu açıq aşkar bildiririk. Yəni bu gündə bu azad medianın inkişafına təsirlər var. Amma mən hər dəfə buradan səsləndirirəm, bir daha deyirəm ki, çox hörmətli məmurlar, icra hakimiyyəti başçıları, millət vəkilləri, sizin azad mətbuata təsir etməyiniz, mən hesab edirəm ki, artıq məsələdir. Siz əməli işlərinizdən özünüzü fərqləndirməlisiniz. Şəhid ailəsinə bu əziyyət vermək, şəhid ailəsinin 5 ildir sürüm süründürmək lazım deyil. Şəhid ailəsi gəlirsə sənin qabırsan dərhal getməlisən inzibati binanın qarşısından şəhid ailəsini qarşılamalısan və digər vətəndaşlar da görməlidir ki, rayonlarda şəhid ailələrinə necə hörmət var. Cənab Prezident bizim yaralı əsgərlərlə görüşəndə bir sarı klinikada əsgərin bir yaralı dişləri dura, Cənab Prezident onu qolundan tutdu ki, durma, mən özüm gəlmişəm sizin yanınıza, mən özüm buradan bildirirəm ki, sizin bütün qayğılarınızla, sizin arətli məsələlərlə mən məşğul olacağım, siz mənim hər zaman diqqətimdə olacaqsınız. Hikmət müəllim, mən hesab edirəm ki, belə və bunun kimi hərəkətlər şəxsən Cənab Prezidentə qarşı olan bir hərəkətdir. Cənab Prezident bu şəhid ailələrinə diqqəti özüm ayıracamsa deyirsə, qazilərimizə diqqət ayıracam deyirsə və diqqətimdə də deyirsə, mən hesab edirəm ki, rayon icra hakimiyyəti başçısının belə hərəkət etməsi Cənab Prezidentə qarşı olan saygısızlıqdır, hörmətsizlikdir. Bu da dərhal öz cəzasını almalıdır. Elmir bəy, Nərgiz xanım, yəni şəhidin həyat yoldaşı, təkcə Seyfullah Məmmədovun adını və xatirəsinin əbədiləşdirilməsini deyil, eyni zamanda onun birinci Qarabağ müharibəsində göstərdiyi döyüş rəşadətinin, döyüş xidmətinin hər hansı bir orden və medalla təltif edilməsini də xahiş etdi bizdən. Yəqin ki, bu da inşallah aidiyyət orqanlarının diqqəti. Hikmət müəllim, biz yəni bunun kütləvi bir şəkildə həyata keçirilməsinin şahidiyik. Yəni deyir ki, biz hər zaman bildirmişik ki, ağ qarıya qara deyirik. Amma bugün Azərbaycanda şəhid ailələrinə çox yüksək diqqət var. İndi bəzən şəhid ailələri rayon icra hakimiyyəti başçılarından, kənd icra nümayəndələrindən, millət vəkillərindən, bəzilərindən narazılıq edirlər. Mən kisən verilişlərin birində də demişdim, indi də bildirirəm ki, biz biraz səbirli olmalıyıq. Yəni, bu dövlət torpağı uğrunda şəhid olmuş şəhidinə biganə qala bilməz. O şəhidlər hər biri dövlətin diqqətində olacaq və eyni zamanda da onların indi təltif olunmasıdır, onların mükafatlanmasıdır, onların adlarının əbədiləşdirilməsidir. Bu kimi məsələdə mən hesab edirəm ki, qısa bir vaxtda öz əlini tapacaqdır. Azərbaycanda biz hər dəfə deyirik, bir daha qeyd edirəm ki, yeni bir tarix yaşanır, yeni bir dövr yaşanır.
biz əldə olunan uğurlara çalışıb kölgə salmamalıyıq. Məsələn, görürsən ki, mətbuat üzərindən və digər informasiyalarda bu əldə olunmuş uğurları kiçildirmək istəyirlər, hansısa bir yolla çalışırlar ki, buna kölgə salsın. Xeyr, mən bir mənəl olaraq buradan bildirmək istəyirəm ki, Azərbaycan yeni əsrdə yeni tarix yazıb, biz böyük nailiyyət əldə etmişik və bu nailiyyəti də biz çalışacaq ki, ətraflı şəkildə əlimizdə saxlayaq. Bilirsən, indi bütün hallarda bizim 30 ildən artıq ərazilərimiz işğalda qalıb və bununla da yanaşı bu ərazilər tamamilə vəhşi və separatçı rejim tərəfindən tamamilə dağılıb. İndi dövlətin layihələri həyata keçirilir burada, yeni işıq dəyərləri salınır, yeni işıqlanma həyata keçirilir və eyni zamanda yeni yollar salınır və bu kimi layihələr həyata keçirilir. Dövlətin də qarşıda böyük proqramları var. Həyata keçiriləcək böyük proqramlar var, bu proqramlar da zaman-zaman həyata keçirəcəkdir. Bununla da yanaşı, yenə mən qeyd edirəm, şəhid ailələri narahat olmasınlar, cənab prezidentin hər zaman onlar diqqətindədir. Üçüncü, dördüncü dərəcəli məmurlar isə regionlarda, kəndlərdə, qəsəbələrdə belə hadisələr yaşadırlarsa, hörmətsizlik edirlərsə, mən sizi tam əmin və məsuliyyətimlə deyirəm ki, onlar da öz cəzalarını mütləqdə alacaqdır. Elmir müəllim, bugün böyük bir insanın, təbii ki, ölkəmizin başçısı İlham Əliyevin doğum gününü qeyd edirik. İlham Əliyev bizim üçün təkcə silahlı qüvvələrimizin ali baş komandanı və dövlətimizin rəhbəri deyil. Eyni zamanda iki əsrlik məğlubiyyət tariximizin qalib və zəfər bəxş edən sərkərdəsidir. Bu barədə nə deyərdiniz? Biz mövzunun əvvəlində bununla bağlı danışdıq. İndi qısa olaraq bu şəhid ailəsini biz məcburuq ki, yəni bizim borcumuzdur. Məcbur çox-çox üzr istəyirəm. Borcumuzdur ki, biz dərhal şəhid ailəsinin telefonuna cavab verək, onu dinləyək və biz buradan, mən burada müraciət edirəm bir mətbuat nümayəndəsi olaraq, sizin hər birinizi narahat edən problemləri biz Sədaf TV olaraq dinləməyə hazırıq və çalışacaq ki, həllindən ötəri əlimizdən gələn edək. Hikmət müəllim, deməli bizim əməkdaşlar yazırlar ki, efir öncəsi mənə yazıblar ki, burada 445-00-21 Qarabağ rayon icra hakimiyyətinin şöbə müdiri. Bayramov müşfiqlə əlaqə saxlayıblar, telefon əlaqəsi qurulmayıb bu mövzu ilə bağlı. Eyni zamanda şöbə müdürünün mavini Nəsibov Yusuf ilə əlaqə saxlayıblar. O da 445-29-10 nömrəsi ilə. Yəni, internetdə olan nömrə budur. Mənə yazdıblar buradan ki, bununla əlaqə saxladı. Bağlantı qura bilmədi. Bağlantı qura bilmədi. Yəni, buradan əgər onlar bizi eşidirlərsə, biz burada müraciət edirik ki, 110 nömrəli məktəbdə baş vermiş şəhid ailəsinə qarşı hörmətsizlik təcrübə olaraq aradan qaldırılsın və bu məsələ hesab edirəm ki, adəti qurma tərəfindən nəzarətdə qalacaqdır. Qaldı ki, möhtərəm cənab prezidentin doğum günlərini bu işğal altında olmuş ərazilərdə qeyd etməsi, bu da bir tarixi bir hadisədir və cənab prezidentin bu humanist addımıdır, vətən sevgisindən irəli gəlir, Azərbaycançılığından irəli gəlir, eyni zamanda hörmətli Mehriban xanımın da cənab prezidentlə birlikdə o ərazilərə səfər etməsi. Bilirsiniz, Hikmət müəllim, orada cənab prezidentin bir-bir kəndlərin adını deməsi və hətta maşını saxlayıb, təkrar yeni geri verib, orada bir tarixi bir abidənin erməni vəhşilər tərəfindən dağılmasına təkrar baxması və yol getdikcə Zəngilan rayonundan artıq Qubadlə getdikcə bütün kəndlərin adının sadalanması və orada çayın olması və digər, yəni hər bir incəliyə fikir verməsi burada gələcəkdə böyük bir hadisədən xəbər verir və o hadisədə ki, Azərbaycanın işğalda olunmuş əraziləri heç də Bakı şəhərindən və digər inkişaf etmiş rayonlarımızdan geri qalmayacaq. Bu sahədə çox ciddi işlər görüləcək. Burada da artıq beynəlxalq məhkəmələr qarşısında cənab prezident orada bir videoda qeyd etdi ki, biz gələcəkdə təzminat məsələsində də biz bu video görüntülərdən istifadə edəcək. Zaman-zaman MİS qrupunun fəaliyyətsizliyi və MİS qrupunun 30 illik fəaliyyətsizliyinin bariz nümunələrindən biri Ermənistan tərəfindən verilmiş video görüntüləri beynəlxalq aləmə göstərməsi ki, Ermənistan Azərbaycan ərazilərində heç bir dağıntılara, heç bir vəhşiliyə yol verilməyib. Artıq biz bu günləri işğaldan azad olunmuş ərazilər bizim öz nəzarətimizdədir. Biz əraziləri olduğu kimi çəkirik və tarixi sübut kimi saxlayırıq əlimizdə. Beynəlxalq məhkəmələrin də qarşısına bizim bu günləri dəlil və şəffaf sübut qoymağa imkanlarımız var və buna da cənab prezident qeyd etdi. Mən hesab edirəm ki, Azərbaycan bu yeni tarixində
bir sıra dünya ölkələrindən nümunə olacaq və Azərbaycan əskəri də eyni zamanda bütün dünya ölkələrinə necə rəqabətli olmasını göstərdi. Hesab edirəm ki, Azərbaycan bu günlər 44 günlük müharibədə əldə etdiyi uğurlarla yanaşı Azərbaycan tarixində bu günləri çox tarixdə görsənməyən, olmayan bir birlikdə müşahidə olundu. Azərbaycan prezidenti bu günləri o birliyi Azərbaycanda bərpa etdi. Azərbaycanda bu günləri 50 yaxın siyasi partiyanın birləşməsi, Azərbaycan vətəndaşının öz prezidentinin yanında olması, öz əskərinin yanında olması, yəni bu tarixi bir günlər idi, bunları biz yaşadıq. Hesab edirəm ki, bundan da sonra biz çalışmalıyıq ki, ən əsası bu dəmir yumruğu, bu birliyi biz qoruyub saxlamalıyıq. İmkan verməməliyik ki, hansısa bir xarici təsirlər Azərbaycanda fəaliyyətə keçsin, Azərbaycan cəmiyyəti daxilində narazılıq yaratsın, Azərbaycan xalqını parçalasın. Yəni biz buna cəmiyyət olaraq, vətəndaş olaraq, mətbuat olaraq, vəzifəli şəxs olaraq imkan verməməliyik. Bunun da əsas prinsipi Azərbaycan vətəndaşlarının problemləri həll olunmalıdır. Azərbaycan vətəndaşları Azərbaycan dövlətindən narazı qalmamalıdırlar. Mən bir daha burdan möhtərəm cənab prezidenti təbrik edirəm. Ona möhkəm can sağlığı arzulayıram. İnşallah ki, Azərbaycanın hələ gələcəyi qarşıdadır və o ilə öz imzası ilə xalq olaraq, millət olaraq biz onun yanında olacaq ki, o yeni tarixə, yeni nailiyyətlərə imza atsın. Bir daha təbrik edirəm. Çox sağ olun, müəllim. Biz də sizə təşəkkür edirik. Möhtərəm cənab prezident, 200 ildən sonra xalqımız üçün zəfər tarixi yazan İlham Əliyev, bugün sizin doğum gününüzdür. Təbii ki, bu şad gündə, bu xoş gündə biz məmur özbaşınalığından danışmaq istəmədik. Bir daha sizi ad gününüz münasibəti ilə ürəkdən təbrik edir, sizə möhkəm can sağlığı arzulayırıq. İnanırıq ki, qarşıdakı illərdə rəhbərliyiniz altında xalqımız daha böyük, daha əzəmətli günlər yaşayacaq. Sağ olun, görüşənədək.